Mən səni sevəndə elə bilirdim ki, özümə təkcə əl yox, yoldaş, dost tapmışam. Bunu o qız deyə bilər ki, ərinə ürəyi yana, onun adını uca tuta, namusunu gözləyə. Necə? Təkdən at düşdən çöllərə, bir atına mindirir, o bir maşınına, sonra da... Nə? Deməli, işimi sənətimi atım, hə? Bura, bura şəhər deyil, sən də subay qız. Ədlər vaxtdan otur evində. Mən işləyirəm, atam işləyir, anam işləyir, bacım işləyir, bəsdir. Arvadım işləməsə də olar. Nəyimiz çatmır? Adam içine çıxmağa da utanıram. Kimə rast gəlirəm, sənin sözünü danışır. Mən də cana gəlmişəm, dedəm də. Bütün kəndi ayağa qaldıraram. Hayır üstəm, bir ayaq saxla, sənə deməli sözüm var. Özə əziyyət vermə. Sənin o qara yetimçəni ferməyə yaxın bıraxan deyil. Mənim oğlumun dərdinə qalan taplar, sən öz oğlunun dərdini çək. Nə var ki? Oğluna de ki, kişi olan kəs, gül kimi halal öyrətini atıb, onun bunun artığına göz dikməz. Adamın yəsi olmayandı, onu elə ayaq altına atarlar. Uzun sözün qısası, özünü elə bir iş tap ki, hər gün bir atın tərkinə minməli olmayasan. Qaraş, bu gecə gözü hara? Nənə, çöldə işim var, getməliyəm. Qayıt evinə. Ağlını başdan yığ. Ocağımızı haram qatma bala. Özgə arvadın şirinliyinə allanıb, ailəmizi kör qoyma. Nənə, sən Allah məndən əl çək. Qaraş, qayıt deyirəm sənə. Canımı boğazıma yığmışsınız. Qaraş. Hə, namusluğun bəs deyil. Edətsiz nənəsiz qısa zülm elədiyin bəs deyil. Ağ bir şey nənənə də söz qaytarırsan.